Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ədliyyə Nazirliyinin Proporsiya Xidmətinin rəisi Akşin Ziyadov bugün keçirdiyi video konfransda amnistiya haqqından yararlanan məhbuslar barədə məlumat verib. O deyib ki, 8 noyabr qələbə günü münasibəti ilə elan olunmuş amnistiya çərçivəsində 6191 nəfər müxtəlif cəza növündən azad edilib. 1542 nəfər həbsxanadan azad edilib. 1075 nəfərin isə cəza müddəti azaldılıb. 1022 məhbus amnistiya qaydasında cərimə növündə cəzanın icrasından azad edilib. Xatırladaq ki, amnistiya haqqının icrasına 4 ay vaxt ayrılıb. Bugün həmçin Baş Prokuror Kamran Əliyev 2021-ci ilin yekunlarına həsr olunmuş kollegiya iclası keçirib. İclasda Baş Prokuror xarici ölkələrdə olan və təqsirləndirilən şəxslərə məxsus əmlakın müsadirəsi prosesinə başlanılması barədə məlumat verib. Belə ki, ötən il xüsusi müsadirə sahəsində aktivlərin aşkarlanması və izlənməsi üzrə görülən tədbirlər nəticəsində mühtəmlərə məxsus 227 daşınmaz əmlak, 83 torpaq sahəsi, 314 nəqliyyat vasitəsi, müxtəlif banklarda 51 kart hesabı və 22 cari hesab müəyyən edilib. Faktiki olaraq təqsirləndirilən şəxslərə məxsus 109 nəqliyyat vasitəsi və 12 daşınmaz əmlak aşkar edilib, deyə bugün keçirilən iclasda məlumat verilib. Prokuror həmçinin bildirib ki, xaricdə olan əmlakın müsadirəsi ilə bağlı lazımi tədbirlər artıq görülüb. İşğaldan azad edilmiş ərazilərə bugündən müntəzəm avtobus reysləri başlayıb. İlk sərnişin marşrutu Bakı Beynəlxalq və Şəhərlər Arası Avtovağzal kompleksindən bugün saat 06:30 radələrində Şuşa istiqamətində hərəkətə başlayıb. Bugün eyni zamanda Bakı-Ağdam-Bakı marşrutları da start götürülüb. Sərnişinlər getdikləri gün geri dönəcəklər. Şuşa reysi ilə hərəkət edən avtobus bugün saat 13 radələrində Şuşaya daxil olub. 44 sərnişin gətirən avtobus keçmiş avtovağzal ərazisində qarşılanılıb. Bugündən etibarən Azərbaycanda koronavirus xəstələrinin karantin müddəti 14 gündən 7 günə azaldılıb. Kliniki tibbi mərkəzin baş infeksionisti Fərux Sədirov deyib ki, bu qayda artıq dünyanın bir çox ölkəsində tətbiq edilir. Son tədqiqatların nəticələri göstərib ki, xəstəliyin həm inkubasiya dövrü, həm də yoluxma müddəti 6-7 gün çəkir. Bu müddətdən sonra isə xəstə digərlərini yoluxdurmur. İnfeksionist yeni qərarın Omikron ştampı ilə əlaqəli olduğunu deyib. O deyib ki, karantin müddətinin azaldılması düzgün addımdır. Xatırladaq ki, əvvəllər koronavirusa yoluxmuş şəxslər 14 gün müddətində karantində qalmalı idilər. Rusiya-Ukrayna münasibətlərindəki gərginlik tək bu iki ölkəni deyil, bütün dünya ölkələrində gərginlik yaradır. Belə ki, Rusiya-Ukrayna ilə sərhəddə ordu yığmağa davam etdiyi bir vaxtda ABŞ da boş dayanmır. Belə ki, Joseph Biden Rusiya sərhədləri istiqamətinə minlərlə hərbiçi, aviasiya və donanma yerləşdirmək imkanlarını nəzərdən keçirməyə başlayıb. Bununla bağlı, ötən şənbə Biden Pentagonun və kəşfiyyatın yüksək rütbəli nümayəndələri ilə Rusiyanın aqressiv davranışlarının qarşısının alınması üçün ssenari təkliflərini müzakirə ediblər. Mümkün variantlardan biri Şərqi Avropa ölkələri ərazisində 1000-5000 arası hərbi qulluqçu yerləşdirilməsini, vəziyyətdən asılı olaraq onların sayının bir neçə dəfə artırılmasını nəzərdə tutur. Plana Baltik ölkələrində Amerika aviasiyasının və donanmasının da yerləşdirilməsi daxildir. Sosial şəbəkələrdə isə Polşa ərazisində Amerika zirehli texnikasını daşıyan dəmir yol platformasının Ukrayna sərhədli istiqamətində hərəkətini əks etdirən
videolar yayılıb. Eyni zamanda Rumuniya ərazisində Amerika tanklarını və zirehli transportörlerini daşıyan tırların sərhəd istiqamətində hərəkəti qeyd alınıb. Ancaq görünür, hərəkətə keçən tək ABŞ deyil, NATO'da hərəkətə keçib. Belə ki, Şərqi Avropada hərbi imkanlarını gücləndirəcəyini və Bulqaristana, Baltik ölkələrinə əlavə hərbi qüvvələr, döyüş gəmiləri və aviasiya göndərəcəyi barədə NATO'nun saytında məlumatlar dərc edilib. Məlumatlara görə artıq Danimarka Litvaya 4 F-16 qırıcısı Baltik dənizinə fregat göndərib. İspaniya isə öz qırıcılarını Bulqaristana göndərməyi nəzərdən keçirir. Fransa və Niderlanda Bulqaristana hərbi kontingent göndərməyə hazır olduqlarını bildiriblər. Bütün bunlar iki ölkənin müharibəyə hazırlığı yox, məhz dünya müharibəsinə hazırlığın getdiyini göstərir. Ötən gün Ermənistanın prezidenti Armen Sarkisyan vəzifəsindən istifa verdi. Prezident istifasını Ermənistanın daxili və xarici siyasətinə təsir rıçaqlarının olmaması ilə əsaslandırdı. Sarkisyanın ani istifası ölkədə geniş müzakirələrə, söz-söhbətə və narazılıqlara səbəb oldu. Lakin buna baxmayaraq, Sarkisyanın istifasını geri götürməsi üçün bir həftə vaxtı var. Ermənistan parlamentinin spikeri Alen Simonyanın verdiyi məlumata görə, əgər Sarkisyan bir həftə ərzində parlamentdən ərizəsini geri götürərsə, vəzifəsinə davam edə biləcək. Yox, əgər bir həftə ərzində geri götürülməsə, prezident vəzifəsindən azad ediləcək. İddialara görə Sarkisyan istifasını ölkə xaricindən verib. Bu iddianı səsləndirənsə Ermənistan fraksiyasından olan deputat Andranik Tivanyan olub. O deyib ki, Respublika prezidenti vəzifəsini tutmuş bir şəxs istifasını ölkə sərhədlərindən kənarda elan edir. Bu, əsil biabırçılıqdır. Bütün bu olayların fonunda isə Sarkisyan hələ ki öz səssizliyini qoruyur. Və sonda yanvarın 25-nə gözlənən havaqda məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətinə verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava dəyişkən bulutlu olacaq, arabir tutulacaq, əsasən yağmursuz keçəcək. Mülayim şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 1-3, gündüz 6-8, Bakıda gecə 1-3, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 60-70% olacaq. Azərbaycanın rayonlarında da hava əsasən yağmursuz olacaq, lakin gecə və səhər bəzi yerlərdə yağıntı gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə güclənəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan, müsbət 2 dərəcəyə dək yüksələcək ki, gündüz isə 7-12 dərəcə isti olacaq. Dağlarda isə gecə 5-10 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan, müsbət 2 dərəcəyə qədər yüksələcək. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.